New York Times jurnalında onun fanatlarının sayı 3 milyardtan çox göstərilib. 2011-ci ildə tanınmış Los Angeles Times qəzeti onu dünyanın ən böyük kino ulduzu adlandırdı. Bollywood'un təkcə Hindistana deyil, dünya kinematografiyasına qazandırdığı parlaq simalardan biri aktyor, prodüser və aparıcı Şahrux Xan, Çirkin Kral, Kral Xan və Bollywood Kralı ləqəbləri ilə də tanınır. O, müsəlman ailəsində dünyaya gəlib. Atası Tacı Məhəmməd Xan ölkənin məşhur hüquqşünaslarından və azadlıq mübarizlərindən biri olub. Anası Fatimə isə ictimai hakim vəzifəsində çalışıb. Hələ 15 yaşındaykən xərçəng xəstəliyindən atasını, bir müddətdən sonra isə qan xəstəliyindən anasını itirib. Valideynlərinin ölümündən sonra Xan Mumbaya gəlir. Burada ağır günlər keçirir. Müxtəlif işlərdə çalışır, bəzən dostlarının evində qalır, bəzən isə skamyalarda yatır. Əslində onun aktyorluq debütü 1988-ci ilə təsadüf edir. O zaman artıq bir neçə televiziya serialında çəkilmişdi. Kino fəaliyyətinə isə Mumbaya gəldikdən sonra başlayır. İlk rolunu 27 yaşında Dəlisov Məhəbbət filmində ifa edir. Bu filmdəki roluna görə Şahrux Xan Hindistanın ən məşhur kino jurnalı olan Filmfare tərəfindən ən yaxşı debuta görə mükafatını alır. 1993-cü ildə iki müxtəlif filmdə iki mənfi qəhrəmanı canlandırır. Qorxu altında həyat və ölümlə oyun filmləri aktyora böyük uğur gətirir. 3 ildən sonra ekranlara çıxan Qaçırılmamış Gəlin filmi Hindistan kinematografiya tarixinin ən çox gəlir gətirən 3 filmindən biridir. Uğurlu rolları Şahrux Xanı dünya şöhrətli kino aktyora çevirdi. Bəzən o, bir ildə 5-6 filmə çəkilirdi. Bollywood kralı adını qazanan Şahrux Xan, Bollywoodun ən çox mükafat alan aktyorudur. Özünü aparıcı kimi də sınayan aktyor bir müddət milyonçu və bir neçə bilik yarışmasında aparıcılıq edib. Bu il 55 yaşını qeyd edən aktyor müsahibələrində həmişə bir məqamı vurğulamağı unutmur. Hindistanda nə az, nə çox, düz 1635 fərqli dil var. Ancaq mən əminliklə deyə bilərəm ki, yalnız bir əsas və yeganə dil var, o da sevgidir. İnanın mənə, çünki sevginin dili yoxdur.